Hər birinizi yeni videomda salamlayıram dostlar. Bu günlər sizlərə yeni bir proyekt göstərəcəm. Bu proyekt vasitəsilə istər yatırım edərək, istərsə də yatırımsız bir şəkildə pul qazanıb ödəmə alacağıq. Ödənişin gəlində video sonunda sizlərə göstərəcəm dostlar. Video keçmədən əvvəl kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. İndi keçək dostlar videomuza. Qeyd edim ki, heç bir videoda mən yatırım tövsiyəsi vermirəm. Sadəcə öz yatırım etdiyim, yəni test etdiyim saytlar sizlərlə birlikdə paylaşıram dostlar. Yəni qısacası video yatırım tövsiyəsi deyil dostlar. İndi keçək dostlar videomuza. Buradan gördüyünüz kimi biz əvvəlcə Quantify bölməsinin üzərinə kliklədikdə görürük ki, bizlərə burada VIP paketlər göstərilir. VIP 1 paketli görmüş oluruq, hansı ki qiyməti minimal şəkildə 10 dollardan başlayır. Bunu home bölməsinin üzərinə klikləyərək də görmüş oluruq dostlar. Bir dəqiqə açılsın səhifə, sizlərə göstərim daha ətraflı bir şəkildə. Aşağı bölməyə düşdükdə VIP paketlərini görmüş oluruq. VIP 1 paketin qiyməti 10 dollar idi. Mən də 10 dollar yatırım etmişəm və VIP 1 paketində sizlərə yatırımınızın 10% verilir dostlar. Yəni 10 dollar yatırım etmişəm, 1 dollar qazanc əldə edəcəyim vəd edilir. Buradan click to quantify bölməsi üzərinə klikləyərək balansımızı artırmış oluruq. Gördüyünüz kimi dostlar, balansımız 16 dollar oldu. 5 dollar əlavədən ödəniş etmişdim. Və hal-hazırda sizlərlə birlikdə 6 dollarlıq bir çıxarış edəcəm. Select Withdraw method bölməsinin üzərinə klikləyib öz beləcə adresimizi əlavə etməliyik. Add to bölməsinin üzərinə klikləyərək BEP20 USDT adresimizi əlavə etmək üçün birinci gördüyünüz bu xanaya BEP20 adresimizi, ikinci xanaya isə qeydiyyatdan keçən zaman yazdığımız çıxarış şifrəmizi əlavə edirik. Bütün məlumatları təyin etdikdən sonra Submit bölməsinin üzərinə klikləyirəm və geri gəlirəm. Və gördüyünüz kimi bizim adresimiz əlavə edildi və adresimizi seçib birinci xanaya çıxarış məbləğini, ikinci xanaya isə şifrəmizi daxil edirik. Və Confirm Withdraw bölməsinin üzərinə klikləyirik. Dəqiqə, şifrəni düzəldim. Şifrəni düzəltdikdən sonra yenidən klikləyirəm dostlar və gördüyünüz kimi Withdraw successful yazıldı. Balansımızdan da pul çıxdı. Qeyd edim ki, çıxarış gördüyünüz bu 6% bizim çıxarış məbləğimizdən 6% vergi olaraq tutulur, komissiya olaraq tutulur dostlar. Və bir üç dəqiqə ərzində bizim balansımıza belə desək, çıxarış etdiyimiz 6 dollarlıq ödəniş gəlməlidir. Görək həqiqətən də ödəniş edəcəkmi? Buradan hər hansısa bir sualınız olsa, müştəri xidmətləri vasitəsilə birbaşa olaraq Telegram üzərindən birbaşa olaraq əlaqə saxlamaq mümkündür. Eyni zamanda VIP paketlərinə baxa bilərsiniz. Buradakı nə qədər gündəlik qazanc verir, nə qədər yatırım aldı. Qeyd etdim ki, videoda yatırım tövsiyəsi vermirəm. Yatırım etmək istəyən dostlarımız da öz riskləri daxilində öz araşdırmalarını edərək yatırım edə bilərlər. Buna görə Research bölməsi üzərinə klikləyib komissiyasız bir şəkildə BEP20 USDT adresi üzərindən yatırım etmək mümkündür dostlar. Eyni zamanda Team bölməsinin üzərinə gəlib də sizlərə verilən link kopyalayıb, gördüyünüz bu aşağıdakı Invite Friend bölməsində sizlərə verilən link kopyalayıb hər hansısa bir şəxsə göndərirsinizsə, həmin şəxsin isə qeydiyyatdan keçib yatırım etdiyi təqdirdə müəyyən faizlərlə qazanc əldə etmiş olursunuz və həmin qazancı da yatırımsız çıxarış edə bilərsiniz. Necə ödənişin gəldiyini sizlərə göstərim. Gördüyünüz dostlar, 6 dollardan 6% vergi tutularaq 5.64 dollarlıq ödəniş bizim balansımıza gəlmişdi. Sayt həqiqətən də ödəmə edir. Kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. Sağ olun, salamat qalın.